Hər vaxtınız xeyir olsun. 14 TV-nin efirində Xoşbəxt Ailə verilişindən hər birinizi salamlayıram. Bugünkü mövzumuz ailənin tipləri və funksiyaları. Ailənin hər bir üzvünün özünün funksiyaları var, özünün vəzifələri var, müxtəlif ailə tipləri var. Bunların hər biri haqqında detaylı izahlar veriləcək. Keçid edək mövzumuza. Ümumiyyətlə, ailə nədir? Ailə özündə ictimai, qrup, sosial funksiyalarını təmin edən bir birlikdir. Ailə cəmiyyətin özəyini təşkil edir. Ailənin cəmiyyət baxımından, cəmiyyətə münasibət baxımından ailənin funksiyaları vardır. Onlar hansılardır? Birinci növbədə fiziki baxımdan əhalinin sayının artması. Bu o deməkdir ki, ailəyə yeni üzvlərin daxil olunması, müəyyən bir dövlət çərçivəsində uşaqların sayının artması nəzərdə tutulur. İkinci bir funksiya tərbiyəci funksiyadır. Yəni, ailəyə daxil olan üzvlərin, bacarıq, vərdişlərin, norma və dəyərlərin həmin yeni ailə üzvünə aşılamaqdan ibarətdir. Onun üzərində tətbiq eləmək variantıdır. Keçid edək növbəti bir funksiyasına. Bu funksiya isə istehsalat funksiyasıdır. İstehsalat funksiyası o deməkdir ki, əmək qabiliyyəti olan ailə üzvlərinin işləməsidir. Ailənin ümumi rifahının qaldırılmasıdır. Ailənin büdcəsinin idarə olunmasıdır, yeməyin vaxtında bişirilməsi, evin vaxtında yığışdırılması. Bunların hamısı istehsalata daxildir. Keçid edək növbəti bir funksiya. Bu funksiya asudə vaxtının keçirilməsidir. Həmin ailə üzvlərinin işdən kənar vaxtının dəyərləndirilməsi, birlikdə zaman keçirmək, birlikdə əylənmək. Bunlar hamısı asudə vaxtının keçirilməsinə daxildir. Bəs bu, cəmiyyətə görə münasibətdə olan funksiyalar idi. İndi keçək, insana münasibətdə hansı funksiyaları var? O funksiyalardan biri də ər-arvadlıq funksiyasıdır. Bu, o deməkdir ki, ər-arvad, yəni cütlüklər bir-birlərinə çox yaxın olan tərəfdaşlardır. Onlar biri-digərinə hörmət edir, bir-birilə vaxt keçirirlər, bundan da əlavə bir-birlərindən də ayrı zaman keçirə bilirlər. İkinci bir funksiyası valideynlik funksiyasıdır. Valideynlik funksiyası dedikdə, ailə üzvlərinin birlikdə sərf etdiyi əmək nəzərdə tutulur və eyni zamanda valideynlərin uşaqlarının hansısa bir təminatının ehtiyaclarının qarşılanması eyni zamanda qocalıqda onların da möhtac olacaqları qayğını öncədən planlamaqdan ibarətdir. Növbəti bir funksiyası məişətin təşkili funksiyasıdır ki, bu insan həyatında ən komfortlu sahə hesab olunur. Sonuncu funksiya isə emosional funksiyadır ki, burada ailə üzvlərinin emosional cəhətdən bir-birlərini təmin etməsi, bir-birlərini qarşı simpatiyaya, bir-birlərinin duyğularına önəm verməsi və ümumi sevgidən ibarət olan bir hissəsidir. Ailənin funksiyalarının ümumi hər birini qeyd etdi. Bəs ailənin funksiyalarının pozulması dedikdə nəyə nəzərdə tutulur? Bu o deməkdir ki, sadaladığımız bütün funksiyaların normadan kənara çıxmasıdır. Yəni, hansısa bir funksiyaların düzgün yerinə yetirilməməsindən gətirib çıxarır və təbii ki, bu da hansısa bir problemlərin mənbəylərindən biri hesab olunur. Bəs bu pozulması nədən asılıdır? Bu, təbii ki, baş verən həyat şəraitindən, eyni zamanda şəxsiyyətlərin özünün xüsusiyyətlərindən asılı olaraq da baş verə bilər. Ailənin funksiyalarını qeyd etdik, indi isə keçid edək tiplərinə. Hansı tipləri var? Hər birinin detallarını izah edək. Birinci, Liçkonun təsnifatından danışacaq ki, Liçko özünə görə ailənin tiplərini müəyyənləşdirmişdir. Həmin tiplərə gəlin nəzər edək. Birincisi, struktur tərkibinə görə ailədir. Bu, tam ailədir, natamam ailədir və deformasiya olunmuş ailə. Tam ailə dedikdə nə nəzərdə tutulur? Burada hər bir ailə üzvünün iştirakı, yəni həm burada ata rol oynayır, həm burada ana rol oynayır. Natamam ailə dedikdə isə burada mütləq ki, ya ata olmur, ya ana olmur. Yəni, üzvlərdən, valideynlərdən biri orada iştirak edir. Deformasiya olunmuş ailə dedikdə isə ailə üzvlərdən biri qalır, digərini isə ögər bir valideyn əvəz edir. Bu tip ailə tipləri struktur tərkibinə görə bölünür. Funksional tərkibinə görə isə harmonik və disharmonik olmaqla iki yerə bölürlər. Disharmonik üzvlü tiplərin də özünün bir neçə xüsusiyyətləri var. Burada valideynlərdən biri hər bir şey hakim mövqeydə olur, digəri həmişə tabi mövqeydə olur. Yəni, biri hər zaman digərinin altında daha çox fəaliyyət göstərməyə üstünlük verir. Strukturlaşmış ailə isə burada ailə üzvləri arasında qarşılıqlı anlaşma, problemlərin vaxtında həll olunmaması, eyni zamanda hər hansı bir problemlər
məsələlərin həll olması zamanı da digər ailə üzvlərinin fikirlərini önəmsəməməsi üstünlüyü tutur. Üçüncü bir tip isə iflasa uğrayan ailə tipidir ki, bu ailə tipi konfliktlidir. Konfliktlər o həddə gəlib çıxır ki, artıq boşanma riski yüksək olan ailələr hesab olunur. Digər bir ailə tipi isə rigid yalançı ailə tipləridir. Bu ailələr üzvlərinin hər hansısa birinin daha çox dominant olması, digərinin isə daha az dominantlığının, yəni tabi mövqeydə olması əsas sayılır. Ümumiyyətlə, müasir psixoloji ədəbiyyatlarda 3 növ ailə tiplərini vurğuluyurlar. Birinci ənənəvi ailə tipləri, ikinci uşaq mərkəziyyətçisi olan ailə tipləri, üçüncüsü isə ər-arvad olan ailə tipləri. Ənənəvi ailə tiplərində əsas mərkəzdə ailənin yaşlı üzvləridir. Ailədə hər hansı bir qərarlar aldıqları zaman ona daha çox önəm verilir. Yəni, mərkəziyyətçi yaşlı üzv hesab olunur. Bu ailələrdə böyüyən uşaqlarda isə fikirlər önəmsənilmir, müstəqilliyi daha aşağı olur. Eyni zamanda bu ailələrdə böyüyən uşaqlar cəmiyyətdə hər hansı bir ünsiyyət qurmaqda çətinlik çəkirlər. Növbəti bir ailə üzvlər tiplərindən biri də uşaq mərkəziyyətçisi tipləri hesab olunur. Burada adından göründüyü kimi ailənin mərkəzində uşaq dayanır. Yəni ailə özünün bütün rollarını, bütün qayda-qanunları kənara qoyub da ailələrin ortasında uşağı mərkəziyyətçi qoyurlar. Yəni burada bütün qayda-qanunlar, bütün istəklər uşağı istəkləri əsas burada götürülür. Yəni bu ailədə böyüyən uşaqlar uşaqların hiperhimayəsini gətirib çıxarır ki, hansısa bir qayda-qanunları, hansısa bir sərhədləri olmayan uşaqlar formalaşmasına gətirib çıxarır. Növbəti bir ailə tipi isə ər-arvad tipli ailələrdir ki, burada adından göründüyü kimi ailənin əsası ər və arvaddan ibarət olur. Bu ailədə olan cütlüklər biri digərinə hörmət edir, biri digərlərinin qayğılarını nəzərə alır. Hansısa bir belə deyim, qərar alınandan zaman isə ailə üzvlərinin hər birinin fikirləri, qayğıları hər biri nəzərə alınır. Və eyni zamanda bu ailə tiplərində valideyn-övlad arasında olan dialoqlar da əsaslanır. Yəni, ən əsas, belə deyim, ideal tip ailə tiplərindən biri də ər-arvadlıq tipləri hesab etmək olar ki, burada həm cütlüklərin bir-birinə olan hörmətini nəzərdə tutulur, həm də eyni zamanda valideyn-övlad arasında da münasibətin düzgün qoyulmasından asılı olur. İndi isə keçid edək funksional və disfunksional ailə tipləridir ki, bunlar nədir? Ümumi başlıqda izah ediləcək və hər birinin də 16 dənə bəndi var, bunlara nəzər edəcək. Ümumiyyətlə, funksional ailə tipi normal ailə tipi hesab olunur. Disfunksional ailə tipi isə qeyri-normal ailə tipi hesab olunur. Funksional ailə tipi qeyd etdiyimiz kimi normal ailə tipidir. Burada ümumi qaydalar, ümumi hörmət, üzvlərin bir-birləri ilə anlaşmasından ibarət olur ki, bu ailə tipi özlərinin sağlam şəkildə öz qayda-qanunlarını yarada bilirlər. Disfunksional ailə tipində isə qeyri-normal ailə tipi hesab olunur. Bu ailə tipində hansısa bir hörmətdən, hansısa bir qayda-qanundan bəhs edilə bilməz. Burada mütləq ki, biri digər üzərində dominantlıq təşkil edir. Bunların ümumiyyətlə qeyri-normal ailələrdə uğursuzluqları ki var. Bu uğursuzluqların möhrü nəinki ailənin bir üzvündə, hətta bütün üzvlərində belə möhrünü görmək olar. Ümumiyyətlə disfunksional, yəni qeyri-normal ailənin özünün bir sıra xüsusiyyətləri var. Bu xüsusiyyətlərdən biri budur ki, ailədə olan problem inkar edilir. Yəni bu ailədə bir problem varsa, birinci növbədə bu problemi qəbul etmək lazımdır problemin həlli üçün. Amma bu ailədə ailə üzvlərinin heç birisi bir problemin olmasından şikayətlənmirlər. Hətta daha çox qarşılaşırıq biz praktikamızda. Psixoloqa müraciət edirlər, amma belə deyim, hansısa bir problemin olduğunu qəbul etmirlər. Nə bəy, nə xanım. Ona görə də ilk növbədə problemin həllini etmək üçün ilk növbədə bu problemi qəbul etmək lazımdır. Disfunksional ailədə isə bu problem qəbul olunmur. Ailə rolları kəskin və ciddi xarakter daşıyır. Yəni, burada hansısa bir xoş münasibətdən söhbət gedə bilməz. Ailənin rolları sanki hamısı avtoritar rejimində hər bir kəs öz rollarını elə qeyd edir. Növbəti bir bəndimiz isə şəxsi tələbatlarımız ki olur, həmin o şəxsi tələbatları ailənin tələbatlarına qurban verirlər. Onların özlərinin şəxsi tələbatları daha üstün sayılır. Sonuncu isə yumordu, nəvazişdi, qayğıdır, bu ailədə olmur.
Ona görə bütün bu sadaladığımız bəndlərin hər biri disfunksional ailə tipinin xüsusiyyətləridir. Məşhur psixoterapevtlərdən Ada Miller'in özünün təsnifatı var ki, disfunksional ailə tipinin 16 bəndini qeyd edir. Həmin bəndlərdən gəlin nəzər edək, görək bunlar hər biri bu terminlər nədir, ümumiyyətlə bu ailələr nədən ibarətdir, hər birinə nəzər edək. Birinci ailə tipi cəmi 2 nəfərdən ibarət olan ailə tipidir. Burada ya bəy xanım iştirak edir ailə olaraq. Və yaxud da ki, ya ata olur, uşaq olur və yaxud da ana olur, uşaq olur. Yəni, burada sadəcə 2 nəfər iştirak edir. Bu da o deməkdir ki, ailə üzvlərinin potensialının inkişafına mənfi təsir göstərir bu ailə tipi. 3 nəsildən ibarət olan ailə valideynlər, uşaqlar və evin böyük nəsilləri, nümayəndələrindən ibarət olan bir ailə tipidir. Bu ailə tipi də çox böyük ailə tipi olur. Hətta belə deyim, burada artıq ailə üzvləri çoxaldıqları üçün hər hansı bir problemin həllində də hər bir ailə üzvünün fikirləri nəzərə alır. Başmaq tipli ailələr vəzifələrin bölüşdürülməyən ailələr hesab olunur ki, burada vəzifələr düzgün bölüşdürülmür. Atanın, ananın, uşağın, ailənin digər üzvlərinin hansı vəzifələri daşıyacağı öncədən bilinmir. Köçəri ailələr var ki, tez-tez yaşayış yerini dəyişən ailələr hesab olunur. Ailə üzvü hərbi xidmətdə olanlar daha çox rast gəlinir ki, işləri ilə əlaqədar olaraq daha çox bölgələr dəyişirlər. Bir də akırdan ailələr hesab olunur ki, ailənin bir üzvü uzun müddət evdən kənarda yaşayır, digər üzvü isə daimi evdə olur. Belə olduğu zaman isə evdən uzaqlaşan ailə üzvünün bütün funksiyalarını, bütün vəzifələrini digər ailə üzvlərinin öhdəsinə düşür. Xəyali ailələr var ki, ailə üzvlərinin birini tərk etməsi və yaxud da ölümü ilə nəticələnir ki, bütün funksiyalar, bütün vəzifələr hər biri evdə qalan ailə üzvlərinin öhdəsinə düşür. Amazon ailələr var ki, qadının üstün tutulduğu bir ailədir ki, kənardan da baxa bilərik ki, bu ailələrdə qadın hökmranlığı olur, qadının sözü daha keçərli olur və qadının qayda-qanunları əsasında idarə olunur. Centilmenlər ailəsi vardır ki, bu ailələrdə bütün məhəbbət qayğı qadına cəmlənir və qadının bütün qayğıları qarşılanır və nəvaziş qadına yönənir. Ögey valideynli olan ailələr, ögey valideynli olan ailələrdə mütləq ki, ya ata, ya ana ögey olur. Qəyyum ailələr var ki, əsl ailə kimi təşkil olunur. Bu, uşaq ailə sisteminə daxil olur. Bayaq qeyd etmişdim ki, bəzi ailələrdə var ki, uşağı ailənin mərkəzi hesab edirlər valideynlər. Amma bu qəyyum ailələrdə uşaq ailənin sisteminə daxil olur. Yəni, öncədən planlaşdırılmış bir sistemə uşaq daxil olunur. Bu, ən ideal bir variantda olan bir ailə tipidir. Psixosomatik ailələr vardır ki, bu ailələrdə bir-birini hədsiz dərəcədə qorumağa cəhdlər olur, hədsiz dərəcədə diqqət olur bu ailə üzvlərində və konfliktlərdən qaçmağa böyük cəhdlər edirlər. Hansısa bir problem olduğu zaman onu həll etmək yerinə ondan qaçmağa daha çox üstünlük verirlər. Digər bir ailə növü isə əvəz edilmiş ailədir ki, valideynlərin hansısa birinin olmur, o digər ailə üzvü ilə əvəz olunur. İdarə olunmaz ailələr, bu idarə olunmaz ailələr də bir neçə növlərə bölünür. Onlardan birincisi dəyişkən tərbiyə üslubudur. Yəni, ata bir tərbiyə üslubundan istifadə edilir, ana bir tərbiyə üslubundan. İkinci isə müəyyən yaş dövründə uşağa qayğı lazımdır. Yeni etməli idi, artıq isə qayğı ilə yanaşı hörmətə də keçid olunmalıdır. Üçüncü, az yaşlıları var ki, qanun pozanlardır. Evində az yaşlı uşağı var, amma qanun pozmağa daha çox meyillidir. Dördüncü və ən sonuncu isə uşağın inkişafında olan geridə qalmalar. Bəzən valideyn uşağı 5 yaşındadır, amma uşaq təlimdən, tərbiyyədən geri qaldığı üçün 3 yaşlı uşağın psixologiyasında olur. Valideyn bunu nəzərə almır və belə olduğu halda həm ailədə problem yaşayır, həm də uşaq öz inkişaf dövrünə gəlib sağlam şəkildə çata bilmir. Ailənin tipləri və funksiyaları haqqında məlumat verdik. Bugünkü mövzumuz bura qədər. Ümid edirəm, hər biriniz üçün faydalı oldu. Sevgi ilə və sağlıqla qalın.